1961-ci il dekabrın 24-də Bakı şəhərində anadan olmuşdu. O, 1967-1977-ci illərdə Bakı şəhərindəki 6 sayılı orta məktəbdə təhsilini almışdı. 1977-ci ildə Moskva Dövlət Beynəlxalq Münasibətlər Universitetinə daxil olmuşdur. Oranı bitirdikdən sonra 1985-ci ildə dissertasiya müdafiə edərək tarix elmləri namizədi, elmi dərəcəsi almışdır. 1985-1990-cı illərdə Moskva Dövlət Beynəlxalq Münasibətlər Universitetində müəllim işləmişdir. 1990-1994-cü illərdə özəl biznes sahəsində çalışmışdır. Bir sıra istehsal kommersiya müəssisəsinə rəhbərlik etmişdir. 1994-cü ildən 2003-cü ilin avqust ayına dək Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin vitse-prezidenti, birinci vitse-prezidenti olmuşdur. 1997-ci ildən Azərbaycan Milli Olimpiya Komitəsinin prezidentidir. 2001-ci ildə sədrin birinci müavini, 2003-cü ilin yanvarında Avropa Şurası Assambleyasının sədr müavini və AŞPA-nın büro üzvü seçilmişdir. 2003-cü il avqustun 4-də Milli Məclis tərəfindən təsdiqlənərək Azərbaycan Respublikasının baş naziri təyin olunmuşdur. 2003-cü il oktyabrın 15-də isə Azərbaycan Respublikasının prezidenti olmuşdur. Prezidentimiz, ilhamımız, sizsiz bizim dayağımız, sizə vardır inanımız, gümanımız, sizinlə fəxr duymağımız, güvənirik şuarımız. Tanrı sizi bizə verdi, ali baş komandanımız. Bugün rahat ölkəmizə qorxusuzuq, sizə borcluyuq, ona borcluyuq. Gözəl ayın gözəl günündə gəldiniz, möhtərəm prezidentimiz. Dərin hörmət ehtiramla, əminəmanlıq içində, Tanrı sizi pənahında saxlasın, xoş günlərlə gələcəyə apar. Səs ver, ərən millətim, döyüşdə ər oğluna, ulu öndər övladı, ulu öndər oğluna, işıqlı sabahını tapışır Heydər oğluna, günəş tək şəfək yayar, ay kimi nur çiləyər, ilhamla irəliyə, ilhamla irəliyə. Səs ver, əsgər atası, ali baş komandana, oğlun əmanət ona, vətən əmanət ona, O millətə inanır, inanır millət ona, edək düşmən üstünə, son həmlə irəliyə, ilhamla irəliyə, ilhamla irəliyə. Doğru seçimdən, ses vətən də sevinsin, ses balan da sevinsin, ses nəvən də sevinsin, göydə Allah bəyənsin, yerdə bəndən sevinsin, göt bu ülvi niyyətlə, imanla irəliyə, ilhamla irəliyə, ilhamla irəliyə, ver güdrətli əllərə, Bu dövləti, bu taxtı, sənə şanlı dövləti, Tanrı verib bu haqqı, torpaq haqqı, od haqqı, səma haqqı, su haqqı. Bu ən doğru seçimdir, addımla ilərəyə, ilhamla ilərəyə, ilhamla ilərəyə. Mənimin şanı şəhrəti, millətin başının tacıdır ilham, xalqın dostu kimi, şəxsiyyət kimi şərəfini qoruyan dahidir ilham. Bir hücum əmrini ilə günəş doğdu üzümə, görüb qətiyyətini, indi döndüm özümə. Həm şöhrətim, həm şanım, ali baş komandanım. Böyük savaşımızı bütün dünya izləyir, baxıb şücaətinə, yolumuzu gözləyir. Türk yurdu İrəvanım, ali baş komandan. Yumruq göstər, demişdim ki, bu yumruq, elə belə yumruq deyil. Bu dəmir yumruqdur. Bu dəmir yumruqla düşmənin başını əzirik və əzəcəyik.